Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 133 dəfə pozub. Müdafiə Nazirliyinin verdiyi xəbərə görə Ermənistan Respublikası Nayanberyan rayonunun Şavarşavan kəndində və İcevan rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən, Qazax rayonunun Quşçu Ayrım, Balacəfərli kəndlərində və atsız yüksəkliklərdə, Berd rayonunun Mosesgex, Çinari kəndlərində yerləşən mövqələrdən, Tovuz rayonunun Ağdam, Koxanəbi kəndlərində, Krasnoselsk rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən, Gədəbə rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Çiləburd, Ağdam rayonunun Şıxlar, Başqərvən, Cəvahirli, Qaraqaşlı, Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Kurapatkina, Füzuli rayonunun Aşağı Veysəli, Qobu Dilağarda, Qərvən, Qaraxanbəyli, Qorqan, Kürdlər, Horadiz, Cəbrayıl rayonunun Nüzgər və Mehdili kəndləri yaxınlığında, həmçinin Göranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən də silahlı qüvvələrimizin mövqələri atəşə tutulub.